Ermənilər üzdə Azərbaycanla barışmaq niyyətlərini ifadə etsələr də, xəlvətçə yeni qarşı durmaya hazırlaşırlar. Kanal 13 xəbər verir ki, bunu Kalibr Az'ın yaydığı son görüntülər də sübut edir. Burada separatçıların, dırnaqarası Rus sülh məramlılarının pərdəsi altında ekskavatorun köməyi ilə xəndəklər qazması əks olunur. Görüntülərin bugün Ağdam istiqamətində günorta saatlarında qeydə alındığı bildirilib.